Salam xanımlar, necəsiz? İnşallah yaxşısınız. Gözlədiyiniz tanışlıq vlogu, yəni sual-cavab vlogun bu gün hazırlamışam, yəni bacardığım qədər. Və işdə istədim, yəni suallara cavab olaraq işdən də çəkilişlərim olsun. Ə, suallara cavab olaraq mənə çox gəlir ki, suallar harda işləyirsiniz? Hansı təhsili alacağını bitirmisiz? Mən ə, bilirsiniz ki, Bərdə şəhərində yaşayıram. Bərdə 1 nömrəli Uşaq İncə Sənət Məktəbində işləyirəm. Bakı Şura Musiqi Kollecin bitirmişəm. Amma istəmişəm ki, konservatoriyada təhsil alım. Bəzi səbəblərə görə sənətlərimi hazırla hazırlayırdım. Ə, elə oldu ki, mən ə, sənətlərimi konservatoriyaya verə bilmədim. İxtisasım dirijorluqdur. Dirjor e, kimi fəaliyyət göstərirəm. Yəni xor dərnəkləri yaradıram. Özümün e, bu ev, yəni e, xor məllimlərdən ibarət xor qrupum var. E, keçən vloqlarda da görmüşdüz, amma yeni izləyicilər bilmir deyə e, çox suallar gəlir ki, nə işləyirsiniz? E, Peşən nədir? Belə suallara cavab olaraq mən də axır ki vlog halına gətirdim. E, i̇xtisasımı sevirəm. Yəni Fartopyanlanda bitirmişəm. E, ancaq e, ixtisas seçimi də elə oldu ki, mən e, dirçururluq fakültəsinə daxil oldum. Heç də peşman deyiləm. E, amma yenə də öyrənirəm. Yəni bir mədəbblərimi öyrənirəm bu çəkilişlər məşq zamanıdır. Məllimlərdən ibarət xor qrupudur. Tədbirlərimizdən də mən keçən bloqlarda bildirmişdim, yəni harda işlədiyimi, amma yeni izləyicilər bilmir. İnşallah tədbirlərimiz çoxdur. Onlardan da paylaşacağam, qızlar. Yəni məşqi elə bir sənətdir ki, zəhmət tələb edir. Ona görə də çoxlu məşqlər edirik. Keçiməni tanışlıq qızlarımıza cavab olaraq sual vermişsiz ki, neçə ildir ailətisiz? 9 ildir ailəliyəm. Daha sonra necə, necə tanış olmuşuz? Belə suallar vermisiniz. Tanışlıq bloğu çək, yəni bacardığım qədər qızlar çəkməyə çalışdım. Bilmirəm nə dərəcədə sizi qanə etdi. Yəni deyirsiz, burada yazılıb ki, Ə, ta, ə yoldaşınızla necə tanış olmuşuz? Bu uzun hekayədir. Həm qonşumdur, həm uşaqlıqdan yoldaşım. Uşaqlığımız bir yerdə keçib. Kolecdə də bir oxumuşuq. Bu qeyabı olsa da o daha sonra əskerliyə getdi. Bunlar hamısı mənim xatirələrimdir. Yəni 9 ilin xatirəsi yoxdur burada, burada hardasa. Mən hmm, bilm. Osumiddə <laughs> 5-ci <beşinci> sinifdən tutmuş <laughs> indiyə nə qədər xatirələrimizdir bu məzm. Xatirələrimizdir son zəftdə. Xatirələridir. Ən çox saxladığım ə, o əsgərlikdə olanda yazdığım dəftərlər ə, bu xatirə dəftəridir. Yəni hər birimizin xatirə dəftərlimiz durur. Mən xoş duyuram belə xatirələri saxlamağı. Tanışdılmız uşaqlığımızdan bir yerdəyik. Yəni hər ikimizdə atamız yoxdur. Nəbələ buuşaq vaxtından bir-birimizə dayağıq. Hamımız bir yerdə, onun qardaşı, mənim qardaşım. Hamımız birlikdə böyümüşük və bizim ə, istəyimiz el olub ki, qızlar yan yəni, burdan böyüklərdən üzr istəyirəm, anam, qardaşım baxır olardan da üzr istəyirəm. Yəni məndə indi belə istək yoxdur. Yəni biz buna heç kimə bildirməmişik, heç hətta özümüz bir-birimizə də bildirməmişik. O əskerliyə gedəndə artıq ə, məsələ böyməyə başladı dərcə qəsar. Bilmirəm sizə nə dərəcədə qane etdi. Yaxınki xatirələrdən görürsüz ki, nə qədər böyük, uzun he hekayədir bu tanışlıq. İnşallah bəyənərsiz. Şərhlərdə də öz fikirlərinizi yazarsınız. Bu yoldaşımın əskerlik müddətində tutduğu gündəldikdir. Hər ikimizin gündəliyi var. Amma bilmirəm onu nə dərəcədə düzgün də saxlamaq, yəni Səhəriram hələ də. Xatirələrə yenə yəni, önəm verirəm. Bir azı qızlar. Daha sonra qayınanamla yaşadığımı soruşmusunuz? Bəli, qayınanamla yaşayıram. Çox yaxşı insandır. Anamla qonşu olduğumu soruşmusunuz? Bəli, anamla qonşuyam. Biz məcburi köçkün olan müddəti Zaten bir yerdə qonşu idik, yoldaşım ilə. Daha sonra bizə ev verildi, biz köçdük yeni evlərə. Daha sonra sual verirsiniz, Ağdama qayidasızsınız, qayıtmıyazsınız. Bəli, qızlar, biz Ağdama qayıtmağı çox səbirsizliklə gözləyirik. İnşallah sağlamatçılıqla hamı öz ə, yurt yovasına qayıdar. Daha sonra ə, hər vlogda Yaşadığımız yerin hara olduğunu soruşurlar. Bura Bərdə şəhəridir, qızlar. Ə, ölkəmizin hər bir yeri gözəldir. Biz də çox yerlər, ə, çox yerlərdə qalmışıq, məcburi köçkün olduğumuza görə. Son dayanacağımız Bərdə oldu. Bərdəni çox sevirəm. Uşaqlığım Bərdə mənim uşaqlığımda, yəni Ağdamı köçsək də mənim ürəyim həmişə Bərdə idi. Allah heç kimə, yəni qaçqın həyatı bir də nəsib eləməsin. Çox ağır günlər idi. Bunu ancaq qaçqın olan insanlar bilə bilər. Uşaqlığım çox ağır olub. Anam, atam, anam çox əziyyət çəkdi ata-daşımın anası, yəni bizə atasız böyüdüyünə görə ə, hər valideynimiz çox əziyyətli uşaqlığımız keçib. Beləcə qızlar, inşallah videomu bəyəndiniz, şərhlərdə yazarsınız. İnşallah qona etdi videom sizi. Sual-cavabda Ə, ailədə neçə uşaqsız? O da var idi. Yəni bloqlardan hamı bilir ki, bir bacı, bir qardaşıq. Bir qardaşım var. Qardaşımın gör, qardaşımın gör balası Tuban da hamı tanıyır. Bütün əzayicilər, martıq onu tanıyırlar, bilirlər. Qardaşım, anam, ə, yəni mənim qonşumdur. Qonşu ə, eyni binada qalırıq, qızlar gələcəyə inşallah suallarım sizə qane etdi. Gələn vlogoqlarda görüşərik. Bu tanışlıq sual-cavab vlogo oldu. İnşallah gözəl, motivasiyalı, təmizlik vlogoqlarında görüşərik. Allahə emanet olun. Dəstəyiniz üçün çox sağ olun. Kanalıma gələn yeni izləyicilərimi də salamlayıram. Və dəstəkləri üçün çox sağ olun. Bizim sənə Allah razı olsun.